Şabran şəhər Tofiq Abbasov adına 1 nömrəli məktəbin tarix müəllimi, jurnalist Rəna Məmmədova vəfat edib. Mətbuat azın məlumatına görə, Rəna Məmmədova bu gün dünyasını dəyişib. Bildirilir ki, müəllimə 2-3 gün ərzində xəstəxanada müalicə alırmış. Onun təziqinin qalxdığı və komaya düşdüyü bildirilir. Qeyd etdik ki, bir müddət əvvəl Rəna Məmmədova İTV-də yayımlanan "Milyonların şousu"nda iştirak etmiş, 5000 manat qazanmışdı. Mərhum xanəndə Azərbaycan SSR xalq artisti Hacıbaba Hüseynovun qızı Sədaqət Hüseynova o iz proqramının qonağı olub. O atası haqqda xatirələrini bölüşüb. Xanəndənin xəstəliyindən danışan Hüseynova bildirib ki, atası son ifaçı olmağa qoymayıb. Ən çox düzgünlükdə atama oxşamaq istəyirdim. Heç kimin xətrinə dəyən değildi, amma bütün nəsil ondan qorxurdu. Gələndə ham özünü yığışdırırdı. Bilirdim ki, nəyə yox deyəcək ağız açmırdım. Çox ailəcanlı idi. Mən dünyaya gələndə atamın 50 yaşı var idi. Anama uşaq kimi baxırdı. 1943-cü ildə müharibə ərəfəsində evləniblər. Əvvəllər tanırdım deyəm. Atam xanəndə olub. İndi fəxr edirəm. Çünki yerindən duran müğənnidir. Musiqini gözəl bilirəm. Atamın xasiyyəti ağır idi. Ona görə oxuyan olmadım. Həkim atama dedi ki, yaşamaq istəyirsənsə oxuma dedi ki ölənə kim oxuyacam. Xəstə-xəstə onu qonaq çağırdılar, getdi, gəldi evə və dünyasını dəyişdi, ciyəri partladı, düzə bilmədi.